88. X oxu istiqamətində yalnız sürtünmə qüvvəsinin təsirli hərəkət edən cisimin tərcininin proyeksiyasının zamanı asılı qrafiki hansıdır? Aydındır ki, X oxu istiqamətində sürtünmə qüvvəsinin təsirli hərəkət edən cisim yavaşdan hərəkət edir. Buna görə də təcil X-in əksinə yönəlir, X oxunun əksinə yönəlir. X oxunun əksinə yönəldiyi üçün onun bərabər təcilli yavaşdan hərəkətdir, yəni təcil mənfi olacaqdır. Təcil proyeksiyası mənfidir. Buna uyğun cavab da C variantıdır.